Ben Firdavsi İsmailov, Yaban Restoranlar Şəbəkəsinin brend şef aşbazı, Azərbaycan Kulinariya Mütəxəssislər Assosiasiyasının üzvü və Slow Food Azərbaycan Aşbazlar Alyansının üzvü. Bugünkü hazırladığımız yemək Qəbələ bölgəsinə aid olan yeməkdir. Həm də Azərbaycanda həmrəylik günü bu günlərdə bayram günləri olduğu üçün bayram süfrəsinə aid olan plov bişirəcəyik və bir qazanda iki plov, iki fərqli plov hazırlayacağıq. Yəni bizim Azərbaycan xalqının hər bir evində bayram stolunda plov çeşidləri olur və biz də bir qazanda iki plov hazırlayacağıq bu gün. Tərkibinə girəcək bizim kənd çolpası, şabalıd, Qəbələ zonasından gəlib. Zoğal turşusu, plova qazmaq düzəltmək üçün qatıq, kərə yağı, yumurta. İkinci plovumuz üçün də əlavələr gedəcək burada. Kişmiş, xurma, qaysı. Önceden biraz yarım fabrikat pörtletmiştik ki aşın altına koyanda düğüyle sopa aynı seviyede pişsin. Bunu da kabakçıdan biraz onu pörtletip kazana koyduk. Şabaldı da elniyle temizlemişiz ve koymuşuz kaynamalar. 5 dakika içinde suda kalanmasını çıkardık, temizledik.